Axşamınız xeyir. Aprel ayının 26-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatından görə Respublika ərazisində əsasən yağmursuz hava şəraiti müşahidə ediləcək. Bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı olunur. Gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gün ərzində yağmursuz olacağı bildirilir. Gecə 14-17 dərəcə isti, gündüz 25-30 dərəcə olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Termometrlər gecə 5-8 dərəcə isti, gündüz 14-18 dərəcəni göstərəcək. Qarabağ və Qəbz zonasında havanın yağıntı olacağı, bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Gecə 10-15 dərəcə isti, gündüz 20-24 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda havanın yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 10-15 dərəcə isti, gündüz müsbət 20-24, dağlarda gecə 5-10 dərəcə isti, gündüz müsbət 13-17 dərəcə arasında dəyişəcək. Mərkəz Aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 12-16, gündüz müsbət 24-28 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın yağınsız keçəcəyi bildirilir. Temperatur gecə 12-14 dərəcə isti, gündüz müsbət 21-24, dağlarda gecə 7-9 dərəcə isti, gündüz 15-18 dərəcə arasında dəyişəcək. Bakıda Vapşan yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 10-14 dərəcə isti, gündüz müsbət 18-21 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə ediləcək. Şimal qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 15, gündüz 25 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər keçən gününüz ulduzlar kimi parlaq olsun. Salamat qalın.